Sənətin qəribə sehri var. Adam var qəlbinin sirrini, sehrini sözə açır. Adam var min bir rəngə. Fərqi yoxdur. Bütün hallarda insan qəlbinin ən yüksək, müqəddəs hissləri vəsf olunur. Təbiətin ən böyük möcüzələrindən biri rənglər dünyasıdır. Öz sözünü, düşüncələrini rənglərin dili ilə insanlara çatdırmağı bacaran rəngkarların sənət dünyası, dünya mədəniyyətinin incisidir. Həqiqətən də rəssamlıq qəribə sənətdir. Bu sənəti seçən insanlar da adətən qəribə xarakterli olurlar. Rənglər kimi onların da təbiəti müxtəlif çalarlıdır. Bu insanlar zəngin daxili aləmə, həssas qəlbə və bir də sərt xarakterə malik olurlar. Hər dəfə rənglərin çoxçalarlı dünyasına səyahət edəndə, orada özlərini tapır, hisslərinə, duyğularına hopan rənglərdən möcüzələr yaradırlar. İnsanı daim irəliyə aparan hədəfdir. Yaradıcılıqda da, həyatda da arzu istəkləri hədəflədinsə, uğurun yarısını əldə etmiş olursan. Həm söhbətimiz Rübabə İmamquliyeva arzularının ardınca gedən xanım rəssam sənətkarlardan biridir. Qazandığı hər uğurda öz imzası var. Hər şeyə öz zəhməti ilə nail olub. Zərif qəhrəmanımız təsviri incəsənətlə uşaqlıqdan məşğuldur. Bu həvəs bütün uşaqlarda olduğu kimi, onda da əvvəlcə kağız və boyalara maraqdan başlayıb. O bir gün hiss edib ki, rəssamlıq sənəti təkcə əlinə fırça alıb, ağ kağız üzərində nə isə təsvir etməkdən ibarət deyil. Onu xırdalıqlarına qədər öyrənmək və tətbiq etmək lazımdır. Arzularının arxasınca gedən və bu sənətin texnikasını öyrənməyə başlayan balaca Rübabə həyatı rənglərin işığında yaşadır. Və beləliklə, rənglər onun sadiq dostu və arzularının məkanı olmağa başlayır. Rübabə xanım elə o vaxtdan etibarən qəlbən rəssamlığa bağlanır. O, istedadlı rəssam və yaradıcı insandır. Mən İmamquliyeva Rübabə Cəlilqızı 1993-cü ildə Naxçıvan şəhərində anadan olmuşam. Orta məktəbi Babeç rayon Tumbul kəndində başlamışam və 4-cü sinifdə Həmidə xanım adına Qızlar Liseyinə qəbul olmuşam və 11-ci sinifə qədər burada oxumuşam, tədrisimi başa vurmuşam və 2010-cu ildə Naxçıvan Dövlət Universitetinin təsvir sənət müəllimliyi ixtisasına qəbul olmuşam və burada mən rəssamlığın sirlərini dərindən yiyələnmişəm, öyrənmişəm. Marağım rəssamlığa orta məktəbdən başlayıb. Ki mənim müəlliməm Turə Dünyamaliyeva olub və onun bizə əmək təlimi dərsi keçirdi Turə müəllimə. Dekorativ tətbiqi sənətin bütün növlərini bizə orada aşılayıbdı. Və mən ondan sonra Naxçıvan Dövlət Universitetini qəbul olanda birinci kursdan mən xalq rəssamı Hüseyin Qulu Əliyevin tələbəsi oldum və o müəllim mənə orada rəngkarlığın sirlərini dərindən öyrətdi və mən bundan sonra daha çox modelyer rəssam olmaq istəyirdim. Amma Hüseyin Qulu müəllimi tanıyandan sonra daha çox mənzərə janrına, natrimorta, rənglərə daha çox bağlandım və istədim ki, bu janrda da işləyim. Rübabə özünə diqqət yetirən çox nümunəvi. Məsələn, deyərdim ki, bəlkə də bu nümunəvilik, bu diqqət, bu sərişdə, elə rəssamlığın birinci növbədə Allah tərəfindən verilmiş vergilərinin içindədir. Onu qeyd edeyim ki, Rübabə ilk növbədə modaç rəssamı kimi çox özünü göstərmək istəyirdi, çalışırdı. Onun bugünkü əsərlərində, bugünkü mövzularında, sərgilərdə çıxış elədiyi əsərlərinin sırasında rəngkarlıq əsərləri daha çox yer tutur. Və bu mənada o, Respublikamızda təşkil olan bir çoxlu sərgilərdə Rübabənin iştirak elədiyi sahədir, yerdir ki, orada çoxlu uğurları olubdur, diplomları olubdur, müvəffəqiyyətləri olubdur. Deyərdim ki, rəngkarlıq əsərlərində özünü tapır, özünü göstərə bilir. Rəng işin, demək, həll eləyə bilir.
İnsan gözü gözəlliklər üçün yaranıb. Harada gözəllik varsa, ona tərəf gedir. Yəqin insan övladının xilqətində var bu vurğunluq. Gördüyümüz işdə, yaşadığımız məkanda, gəzdiyimiz yerdə gözəllik, rahatlıq axtarırıq. Rübabə İmamquliyeva da əsil gözəllik aşiqidir. Elə buna görədir ki, onun rəsimləri, yaratdığı bir-birindən maraqlı dekorativ tətbiqi sənət nümunələri, sənətsevərlərin və tamaşaçıların daim diqqətini cəlb edir. Rəngarəng çiçəklər, portretlər, mənzərələr onun təxəyyülündən və barmaqlarının məharətindən yaranıb. Zərif qəhrəmanımız yaratdığı hər bir əsərə öz sevgisini verməkdən yorulmur, usanmır. Rəssam müşahidə edən, sirli və seyirli təsvirlər yaradan bir insandır. Bizə əhatə edən ətraf aləmdə baş verən hadisələri, varlıqları təsvir etmək üçün düşünürəm ki, yüksək müşahidə qabiliyyəti olmalıdır ki, bu da bizim əsərlərimizə yansısın. Mən üçün yaxşı və yaxud da pis rəng yoxdur. Bütün rənglərin öz gözəlliyi vardır və düşünürəm ki, hansısa bir rəngdən yaradıcılığında istifadə etməsən, da gözəllik baxımından məhdudiyyət əks etdirə bilər. Yəni hansısa bir işimdə hansısa bir rəngin olmamasını düşünə bilmirəm. Bunun üçün də mən bütün rəngləri bacardığım qədər hamısından istifadə etməyə çalışıram. Mən düşünürəm ki, insanın ilhamı onun mənəvi rahatlığıdır, sakitliyidir. Rəsim çəkərkən mən o anı yaşamaq, elə bilirəm ki, mən o anı yaşayıram, o rəsmin içindəyim, elə təsəvvür edirəm. Məsəl üçün, biz bayram mövzusunda işlər işləyəndə, 8 mart mövzusunda işləyəndə o bayram əhval-ruhiyyəsi bizim qəlbimizdən çökür və elə bilirəm ki, bizim auramızda o yüksəldir və istəyirik ki, daha əlvan rənglərlə istifadə eləyək. Çöhrəsində hər zaman zərif bir təbəssüm olan bu xanım rəssam xarakterca çox şən və həyatsevər bir insandır. Onun son dərəcə həssas və incə təbiətə malik olması bir çox gözəl əsərlərin meydana gəlməsinə rəvac verib. Bunu Rübabə xanımın müxtəlif mövzularda çəkdiyi rəsimləri də təsdiq eləyir. Müsahibimizin natürmortları da maraq doğurur. O daha çox gülləri təsvir etməyi sevir. Ümumiyyətlə, gül təsvirləri gənc rəssamın yaradıcılığında xüsusi çəkiyə və məna çalarlarına malikdir. Onun yaratdığı qırmızı, yaşıl, göy, qarışıq rəngli kompozisiyalar harmonik görünüş təşkil edir ki, bu da Rübabənin geniş maraq dairəsindən və dərin müşahidə qabiliyyətindən irəli gəlir. Mən gülləri hər qadın kimi çox sevirəm və düşünürəm ki, qadın özü də bir güldür. Hər zaman ona görə də güllərə daha çox önəm verirəm və hər zamanda işlərim içərisində güllər olubdur. Elə iş var ki, onu bir neçə saat ərzində başa gətirə bilərsən, elə iş var ki, onu 3-4 gün, elə işim var ki, mənim bir ay vaxt sərf eləmişəm o işə. Yəni, o həmişə məzmundan asılıdır, həcmindən asılıdır işin. Hər bir işin çətin və gözəl tərəfləri onsuz da vardır. Sadəcə biz bu işə başlayanda bizim əsas məqsədimiz önəmlidir ki, bizim qarşımıza çıxan çətinliyi biz necə yox eləyə bilərik. Mən həmişə düşünürəm və o yöndə işləyirəm ki, çətinliyi aradan qaldıram. Yaradıcılıq incəsənətin müəyyən sahələrini əhatə edir. İnsan yaradılandan tikib qurmağa, yaşayıb yaratmağa meyil göstərir. Heç təsadüfi deyil ki, müxtəlif sənət növləri insanların həyatına nüfuz edir və maraq dünyasını zənginləşdirir. Elə həm söhbətimizin yaradıcılığı da çox şaxəlidir. O, rəssamlıqla yanaşı dekorativ tətbiqi sənət növləri ilə də məşğuldur. Onun vitrajları, milli geyimləri,
muncuqdan hazırladığı işleri və bir çox dekorativ tətbiqi sənət nümunələri insana xoş təsir bağışlayır. Rəssamlıqla yanaşı, mən dekorativ tətbiqi sənəti çox sevirəm, çox marağım var və hər gün nə isə dekorativ tətbiqi sənətdən öyrənməyə çalışıram. Özümü o yönə daha da doğma hiss eləyirəm. Düşünürəm ki, gələcəkdə böyük uğurlarım olacaq dekorativ tətbiqi sənət yönümündən. Bu dekorativ tətbiqi sənətdə vitraj nümunələrim də var ki, mən vitrajı da çox sevirəm və həvəslə işləyirəm şişə üzərində. İşləyəndə mənim yarımçıq qalan işlərim də olub, düzü tamamlamışam, amma ürəyim də olmayıb. O da mənim yeni başlamağımdan irəli gəlir və düşünürəm ki, bundan sonra da nə isə eləyəcəm və bəlkə də alınmayacaq. Amma mən alınmayacaq deyə ruhdan düşmürəm, hər zaman öyrənməyə çalışıram və düşünürəm ki, zamanla onlar da alınacaq məndə. Hal-hazırda Naxçıvan Müəllimlər İnstitutunda pedaqoji fəaliyyətlə də məşğul olan Rübabə İmamquliyeva tələbələrinin sevimlisi olan bir müəllimdir. O deyir ki, ümumiyyətlə müəllimlik sənətini çox sevirəm. Öyrəndiklərini paylaşmaq, onu tədris etmək gözəldir. Hər zamanda deyirlər ki, müəllimlik müqəddəs sənətdir. Tələbələrin sevgisi, onların hər bir uğuru məni daha da həvəsləndirir. Tələbələrin arasında özlərini doğruldan, gələcəyin rəssamları olacaq tələbələr də az deyil. Elə tələbələrim olub ki, həvəskar olaraq müraciət etsələr də 5-6 ay ərzində mükəmməl şəkildə işləməyi bacarıblar. Müəllimlər İnstitutunda təsvincə sənət müəllimliyi ixtisası üzrə uşaqlara dərs keçirəm və mən həmin vaxtda biz sərgilərə hazırlaşanda uşaqların daha çox dekorativ tətbiqi sənətə daha çox həvəsləri olduğunu müşahidə edirəm və mən onlara həm rəssamlıq yönümündən, həm dekorativ tətbiqi sənət yönümündən sərgilərə hazırlayırıq. Məncə, birinci istedadı olmalıdır insanın. İstedadı olduqdan sonra təhsil önəmlidir. Amma istedadı olmadan təhsil nə qədər, bir qədər bir yerə gedə bilər, ondan sonra istər-istəməz dayanacaq. Məncə, ən önəmli insan istedadlı olmasıdır. Onu da qeyd edək ki, bu yaxınlarda Naxçıvan Müəllimlər İnstitutunda gənc rəssam pedaqoqun Rənglərin İşığı adlı fərdi sərgisi keçirilib. Sərgidə onun müxtəlif janrlarda çəkilmiş 30 əsəri nümayiş etdirilib. Rübabə İmamquliyevanın təsviri incəsənətin bir neçə janrında çəkdiyi rəsm əsərləri mövzu baxımından rəngarəngliyi ilə diqqət çəkib. Vətənimizin təbiət gözəllikləri, kətan üzərində yağlı boyayla işlədiyi portret, natürmort, kompozisiyalar, muncuqlu tikmə, qurama və digər əl işləri maraq doğurub. Mən 4 il Naxçıvan Dövlət Universitetinin təsvincə sənət müəllimliyi ixtisasını oxuduğum müddətdə orada müxtəlif sərgilərdə iştirak eləmişəm. Magistraturada oxuduğum müddətdə də sərgilərdə iştirak eləmişəm. Amma heç vaxt hələ fərdi sərgim olmamışdı. Bu 13 fevral 2021-ci il tarixində Naxçıvan Müəllimlər İnstitutunda ilk fərdi sərgim baş tutdu. Gözəllik məfhumu nə qədər mücərrəddirsə, bir o qədər mübahisəlidir. Müəyyən fikir ayrılıqları vardır. Kimisi üçün gözəl olan, başqası üçün tam əksi ola bilər. Daim gözəlliklər yaratmaq arzusunda olan Rübabə xanım,
insanların zövqündə çox böyük fərqlərin olduğunu deyir. Elə buna görə də o iştirak etdiyi sərgilərə fərqli və maraqlı əsərlər çıxarır. Onun hər bir əsəri tamaşaçıların zövqünə oxşuyur və böyük rəğbətlə qarşılanır. Rəssamlığın tələbləri məncə ən çox birinci rəssam müşahidə eləməyi bacarmalıdır, axtarmalıdır, hər zaman axtarış içində olmalıdır. Rəsimdə səbir birincidir, sevgi önəmlidir, rəngləri sevmək önəmlidir. Rəssamlıq ruh işidir, könül işidir. Mən düşünürəm ki, könül göz olmayan bir insan nə rəssamlığı bilər, nə rəngləri duya bilər, nə də ki, o rəsmə qiymət verə bilər. Rəssamlıq mənim üçün çox önəmli və həyatımın ən yaxşı yerində yer alır. Gələcək planlarım əlbəttə ki, çoxdur. Mən çox arzularım var. İnşallah istəyirəm ki, bu arzularıma pillə-pillə nail olam. Xaricdə, Azərbaycanın rayonlarında, regionlarında əlbəttə ki, istəyirəm ki, fərdi sərgilərim olsun və yaxud da bir hər hansı bir işim mənim xaricdə Azərbaycanı təmsil edim. Əlbəttə ki, arzular tükənməzdir. Elə arzularım var. Zaman yaşayıb yaradan insanların üzərində dövr eləyir. Yaradıcı insanlar həyatın hər bir məqamını dəyərləndirmək, yaşadığı müddət ərzində öz zəhmətləri ilə hədəflərinə çatmaq istəyirlər. Bəlkə dünya da məhz yaradıcılıq üzərində qurulub. Biz də yorulmadan öz üzərində çalışan Rübabə İmamquliyevaya uğurlar diləyirik və inanırıq ki, həyata keçirəcəyi layihələr həmişəki kimi öz dəsti xətti ilə yenə də seçiləcək.